Salam Amerika Cümalı programında hoş gördük. Washington'da Amerikanın Səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika Cümalının əsas mövzuları. Kredit borclarının hər hansı bir məzənnə ilə ödənilməsi iqtisadi baxımdan müzakirə olunan məsələ deyil. Azərbaycan Banklar Asosiasiyasının prezidenti Zakir Nuriyev problemli kreditləri şərh edir. Prezidentliyə namizəd ABŞ senatorları. Miqrant böhranı Almanya'da qızğın debatlar mövzusudur. Washington'da avtomobil sərgisi, son texnologiyalar, yeni modellər. ABŞ'da qar çovğunundan sonra təmizləmə işləri necə aparılır? Manatın son devalvasiyasından sonra kreditli borclar problemi diqqət mərkəzində qalmağa davam edir. Azərbaycan Banklar Asosiasiyasının prezidenti Zakir Nuriyev Amerikanın Səsinə müsahibəsində problemli kreditlər və vəziyyətdən çıxış yollarından danışıb. Bakı müxbirimiz Tapdıq Fərhadoğlu ilə müsahibədə o bank sektorunda durumu dəyərləndirib. Azərbaycanda nə qədər insanın problemli kredit öhdəliyi var? Problemli kredit öhdəliyinin regional strukturu necədir? Bugün Azərbaycan banklarının toplam 35 milyarda yaxın aktivləri mövcuddur. Eyni zamanda bu aktivlərin içərisində 20 milyard kredit portfelindən və kredit portfelinin də 15 milyardı uzun müddətli biznes kreditlərindən ibarətdir. Və bu kreditlər üzrə borclananların sayı 2 milyondur. 1 yanvar 2016-cı il tarixə mövcud olan kredit portfelinin 1,5 milyarda yaxın təxminən bir hissəsi vaxtı keçmiş kreditlər qisminə aiddir. Hazırda gecikən kreditlərin böyük hissəsi, belə ki, kredit portfelinin əsas hissəsi Bakı şəhərində cəmləşdiyi üçün Bakı-Sumqayıt regionu üzrə cəmləşdiyini söyləyə bilərik. Problemli kreditləri devalvasiyadan öncə 1 dollar bərabərdir, 1,5 manat məzənnəsi ilə ödəmək mümkündürmü? Vəziyyətdən çıxışı nədə görürsünüz? Kredit borclarının hər hansı bir məzənnə ilə ödənilməsi iqtisadi baxımdan müzakirə olunan məsələ deyil. O nöqteyi nəzərdən ki, banklar və borcalanlar kredit müqavilələrində məzənnə ilə deyil, konkret olaraqdan borcun məbləğini fiks etmişlər. Ona görə də hüquqi cəhətdən, yəni müqavilə öhdəlikləri ilə tənzimlənən bu öhdəliklərin bu və ya digər məzənnə ilə ödənilməsi məsələsi müzakirə obyekti ola bilmir. Çünki vətəndaş, deyək ki, 1000 dollar borc almışsa, 1000 dollar borcunu qaytarır. Bu zaman nə borc alınarkən və ya borc qaytarılarkən hər hansı bir məzənnə müqavilənin predmeti deyil. Lakin, təbii ki, devalvasiyadan sonra borcların manat ifadəsi ilə, həcminin artması ilə bağlı suallar meydana çıxır. Lakin bu suallar borc alan və borc verənlər üçün müzakirə obyekti olmamalıdır. Çünki eyni qaydada banklar vətəndaşlardan əmanətləri qəbul etmişlər və bu əmanətlər də dollarla qəbul edilmişdir. Və orada da hər hansı bir məzənnə müzakirə mövzusu deyil. Onun üçün əgər biz qəbul etdiyimiz vəsaitləri hər hansı bir məzənnə ilə deyil, fiks məbləğlə qəbul ediriksə, ona müvafiq verilmiş kreditlər üzrə yaranmış öhdəliklərin də icrası məhz hər hansı bir məzənnə ilə deyil, verildiyi valyutada, verildiyi həcmdə geri qaytarılmalıdır. Təbii ki, vətəndaşların bu və ya digər şəkildə bu borcu ödəməkdə çətinlikləri yaranmışdır. Yəni, vətəndaşların mövcud olan gəlir və xərclərinin strukturunda dəyişiklik baş vermişdir. Ona görə də bu cür dəyişikliklər zamanı borcların ödənilməsinə yardım göstərilməsi, hər hansı bir sosial proyektin, layihənin həyata keçirilməsi yalnız dövlətə və hökumətə aid bir məsələdir. Bu, vətəndaş və hökumət münasibətlərində tənzimlənir. Vətəndaşlar, borcalanlar və borc alanlar arasındakı münasibətlər yalnız onlar arasında mövcud olan kredit müqavilələri və kredit öhdəlikləri ilə tənzimlənir. Yəni, dövlət kömək edə bilir? Dövlət istənilən hallarda, istənilən şəraitlərdə öz vətəndaşına kömək edib, edir və yəqin ki, bu məsələdə də edəcəkdir. Azərbaycan dövlətinin belə bir imkanı var mı sizin baxışınızda? Bilirsiniz, mətbuatda da bu barədə bir çox fikirlər səslənmiş və bir neçə mənbələr göstərilmişdir. Belə mənbələrdən biri kimi Azərbaycan Mərkəzi Bankının valyuta ehtiyatlarının yenidən qiymətləndirilməsi zamanı yaranmış fərqin bu məqsədə istifadə edilməsi mətbuatda bir sıra ekspertlər tərəfindən göstərilmişdir. Və hesab edirik ki, belə bir mənbəni hökumət qərar verirsə istifadə edilməsi doğru olardı. Daxili əmanətlərin geri çəkildiyi bir vaxtda bankların sağlamlaşdırılması üçün nə edilməlidir? Atılan addımlar yetərlidirmi?
Bugün devalvasiya effekti nəzərə alınmaqla kommersiya banklarında toplam 9 milyardlıq əhali əmanətləri cəmləşdirilmişdir. Və hesab edirik ki, bu əmanətlərin hesabına bu günlərim Azərbaycan bank sektorində 2 milyarda yaxın və onun üzərində cari və izafi likvidlik mövcuddur. Ona görə də bugün əmanətlərin banklardan çəkilməsi və s. kimi bir problem bank sektorunun mövcud deyildir. Lakin, əhalinin əmanətlərinin problemli banklarda və ya bağlanmış banklarda müdafiəsi məqsədi ilə Azərbaycan Respublikası Parlamenti müvafiq qərar qəbul etdi 19 yanvar tarixində və bu qərara görə banklarda olan əhalinin bütün əmanətlərinə 100% həcmində dövlət tərəfindən zəmanət verildi. Və hesab edirik ki, belə bir qərarın icrasına başlaması vətəndaşların kommersiya banklarında olan əmanətləri üçün tam zəmanət yaradır. Azərbaycan banklarının xarici kredit öhdəlikləri nə qədərdir? 2016-cı ildə xarici kredit öhdəliklərini banklar yerinə yetirə biləcəkmi? 1 yanvar 2016-cı il tarixə xarici borcların həcmi beynəlxalq banksız kommersiya banklarında 1,4 milyard manat həcmində vəsait təşkil edir və hesab edirik ki, bu məbləğ Azərbaycan kommersiya bankları üçün kifayət qədər kiçik bir məbləğdir və belə bir borcun xidmət edilməsi hesab edirik ki, problem olmayacaq. Çünki qeyd etdiyim kimi 1,4 milyard kifayət qədər kiçik bir məbləğdir ki, bunun xidmət edilməsi hər hansı bir problem yaratmış olsun. Yeni araşdırmaya əsasən qlobal iqtisadi tənəzzül və sosial ixtişaşla bağlı narahatlıqlar 2015-ci ildə avtoritar hökumətlərin siyasi repressiyaları artırmasına səbəb olub. Heç bir siyasi partiyaya mənsub olmayan Freedom House təşkilatı 2015-ci il hesabatında bütün dünyada ölkələri demokratik azadlıqlar dərəcəsinə görə sıralayıb. Suriyada vətəndaş müharibəsi və yaxın şərqin digər yerlərində qeyri-sabitlik səbəbi ilə azadlıq baxımından bu region ən pis yer hesab edilir. 2015-ci il Freedom House hesabatında bildirilir ki, 72 ölkədə münaqişə, siyasi və iqtisadi böhranlar yaşanıb və bunlar qlobal azadlıqların 10 il ardıcıl olaraq azalmasına səbəb olub. Sərbəst toplaşma azadlığı, birləşmə azadlığı, qanun aliliyi, məhkəmə sisteminin müstəqilliyi, yəni bütün sahələrdə azadlıqların azalmasını müşahidə edirik deyə təşkilatın nümayəndəsi Vanessa Tucker bildirir. Vaşinqtonda fəaliyyət göstərən bu təşkilat 50 ölkə və ərazini azad olmayan yer kimi qiymətləndirib. Bunların sırasında ən pis sayılan isə Suriyə kimi yerlərdir. Siyahıya daxil olan digər ölkə və ərazilər isə Çinin Tibet Muxtar Vilayəti, Somali, Şimali Koreya, Özbəkistan və Eritreyadır. Hesabatda qeyd edilir ki, bu ərazilərdə yaşayan insanların həyatında əhəmiyyətli dərəcədə geriləmə olub. Çünki oradakı avtoritar liderlər insan haqları fəalları və digər hökumət tənqidçilərinə qarşı təzyiqləri artırıb. Hesabat həmçinin azadlıq baxımından yaxın şərq və şimali Afrika regionlarını da ən son yerlərdə sıralayıb. Bizim əsasən də yaxın şərqdə müşahidə etdiyimiz odur ki, bəziləri əvvəl, bəziləri isə elə indi də qərbin müttəfiqləri hesab edilən o ölkələrin uzunmüddətli idarəçiləri əslində heç sabit tərəfdaş deyillər. Məncə, onlara arxalanmağa davam etdirmək çox pis fikirdir. Freedom House-un bildirdiyinə görə, terror hücumları və böyük miqrant axınının yaratdığı gərginlik səbəbi ilə təzyiqlərə məruz qalan demokratik ölkələr də bəzi azadlıqları boğmağa başlayıb. Vanessa Tucker'ın dediyinə görə, ən böyük problemlə üzləşən ölkələrdə, dəqiq desək, miqrant axını problemi ilə üzləşən elə bütün ölkələrdə vətəndaşları və milli maraqları qorumaqla yanaşı, təməl azadlıqları da qorumaq olduqca vacibdir. Freedom House-un tənqid etdiyi ölkələr əksər hallarda təşkilatı pisləyir. Məsələn, Rusiya Freedom House-u qərəzli adlandırıb və ABŞ-ın maraqlarını xidmət etməkdə ittiham edib. Hesabatda həmçinin 61 ölkədə daha çox azadlıqların təmin olunması sayəsində inkişaflar qeyd alınıb. Əsasən də Latin Amerikasında aparılan işlər yüksək qiymətləndirilib. Ən böyük irəliləyiş Latin Amerikasında qeyd alınıb. Orada son 5-10 ildə bir çox təməl azadlıqlara qarşı təzyiqlər artmışdı. İndi isə bunun əksini müşahidə etmək mümkündür, deyə Vanessa Tucker bildirir. Hesabatda eləcə də qeyd olunur ki, son 10 ildə qlobal azadlıqlar arasında ən böyük tənəzzül ifadə azadlığı və qanun aliliyi sahələrində baş verib. Vaşinqtonda Nəzə Göyürzadə, Amerikanın səsi. Prezident seçki yarışlarında iştirak edən namizədlərin 4-ü hazırki senatorlardır. Onların 3-ü respublikaçı, biri isə demokratdır. Təqdim edəcəyimiz növbəti süjetdə primerlərin bu il senatın funksiyasını müəyyən etməklə yanaşı, 2017-ci ildə onun kimin nəzarətində olacağına təsir göstərə biləcəyindən bəhs edilir.
Dana, he campaigned in Florida promising to lead the fight against amnesty. He campaigned promising to lead the fight. Republican senatorlar biri birini hedef alıp. I know that Rand is a committed isolationist. I'm not. Marco, how is it conservative? Ted Cruz, Marco Rubio ve Rand Paul öz aralarında demokrat namizətlər Hillary Clinton ve onun rəqibi Bernie Sanders öz aralarında mübarizə aparır. Mən milyarder sinfini təmsil etmirəm. Mən kooperativ Amerikanı təmsil etmirəm. Mənə onların pulu lazım deyil. Sanders Washington'un olduğunu sual etmir. Lakin Respublikaçı namizətlərin çoxu Kongres ve Senat daxil edilməklə Washington'da hakimiyyət uğrunda digər şəhərlərdən yarışır. This is a two-party problem. Bu iki partiyalı bir problemdir. Bu iki partiya bir araya gəlib bizi inanılmaz bir vəziyyətə salır. And spending us into oblivion. When have you stood against? Siz nə zaman Washington əleyhinə olmuşsunuz? Təkcə demokratlar deyil. Öz partiya liderinizə nə zaman qarşı çıxmışsınız? Anti-Washington mesajları Senatın əksəriyyət lideri Mitch McConnell'ın respublikaçıların idarəçilik qabiliyyəti ilə bağlı dedikləri ilə ziddiyyət təşkil edir. Biz bu il olduğu kimi Senatda qalıb nailiyyətlər əldə edərək onların qanunlara çevrilməsini istəyirik. This is not going to be a productive year. Bu il Kongres üçün produktiv bir il olmayacaq. Kongres 2016-cı ilin kampaniya taktikasında istifadə edilir. 2016 election. 4 yerlə Senatda əksəriyyət əldə edən respublikaçılar demokratlardan 2 dəfə artıq yeri müdafiə edir. Təhlilçilərin fikrincə, sərt xətt tərəfdarı Cruz partiyasından nominasiya əldə etsə, McConnell'ın işi çətinləşəcək. Mitch McConnell and Ted Cruz don't get along. Mitch McConnell və Ted Cruz yola getmirlər. Əgər McConnell Cruz'un tərəfdarlarını ruhlandırsa, seçilməyə çalışan digər respublikaçılara ziyan vurmuş olacaq. McConnell prezident mübarizəsinə qarışmaq istəmir. Bizim işimiz bizi seçən Amerikalılara xidmət etməkdir. Prezidentliyə namizədlərin hamısı seçicilər üçün mübarizə aparmalıdır. Gələn ay kokus keçiriləcəyi Iowa ştatında Cruz rəy sorğularına görə öndə gedir. Washingtondan Sevda Əliyeva, Amerikanın səsi. Minlərlə qaçqının Balkan ölkələrindən sərhədə toplaşdığı vaxt Almanya mühacirlərlə bağlı qanunları sərtləşdirməyə başlayıb. Miqrant böhranı eyni zamanda miqrasiyanın Almanyanın gələcəyinə təsirləri ilə bağlı qızğın debatlara yol açıb. Vaxtilə Almanyanın yaxın keçmişini əks etdirən hərbi kazarmalar hazırda 21-ci əsrin böhranının öhdəsindən gəlmək üçün istifadəyə verilib. Stuttgart yaxınlığındakı bu yerə 25 ölkədən 200-ə qədər insan sığınacaq almaq üçün gəlib. Almanya hökumətinin daha təhlükəsiz yer hesab etdiyi Bosniyadan gəlmiş qəmbər sığınacaq almaq ehtimalının az olduğunu deyir. Das ist ein Land für mich, kein Land. Gib kein Land. Ora təhlükəsiz deyil. Mənim ailəm, mənim uşaqlarım üçün təhlükəsiz deyil. Əmir də təhlükəsiz ölkələrdən sayılan Kosovadandır. Ich bin mein Bruder tot. Seine Bruder ist tot. Meine Vater tot. Ich bin weg. Mənim qardaşım da, atam da qətlə yetirilib. Kosovadan uşaqlarım və arvadımla birlikdə qaçmışam. Əgər biz Kosovada qalsaydıq, bizi də öldürə bilərdilər. In Nixon sorry in Kosovo. Ich bin Jan sorry in Kosovo Familie meine. Ich bin tot alles. Yerli rəsmilər heç bir millətə qarşı ayrı seçkilik qoymur. Qaçqınların sığınacaq məsələsinə tribunallarda baxılır. Swabish Gmund şəhərinin meri hücumları qınayır və Avropanın bu yükü bölüşməli olduğunu deyir. What we need definitely is a consistent immigration policy. Bizə mütləq ardıcıl immiqrasiya siyasəti lazımdır. Hazırda belə bir siyasət Almaniyada yoxdur. Əlbəttə, Avropa sərhədləri haqqında müzakirələr də vacibdir. Avropa parçalanmaq üzrədir. Hazırda Avropa mövqeyini möhkəmlətməyə, Almaniya mühacirlərlə bağlı qanunlarını sərtləşdirməyə, Almaniya Birliyi isə sərhədlərdə qüvvəni artırmağa çalışır. Lakin Swabish Gmundun regional qanunvericisi Almaniya kansleri Angela Merkelin Xristian Demokrat Partiyasının üzvü yardım etməyin Almaniyanın mənəvi borcu olduğunu deyir. Biz dünya boyu ehtiyacı olan insanlara yardım etməyə hazır olmalıyıq. Ich stelle aber nach wie vor fest,
Klaus Pavel yeni il gecəsi Köln'də qadınlara qarşı zorakılıqlardan sonra mühacirlərə nifrətin artdığını deyir. Şübhəlilərdən bəziləri Almanya'ya yaxınlarda gələn mühacirlərdir. Swabish Gmund'un yerli hükümet organları ısrar edir ki, en yaxşı çıxış yolu migrantların mümkün qədər tez bir zamanda cəmiyyətə inteqrasiya edilməsidir. Washington'dan Nərminə Cəlalqızı, Amerikanın səsi. Birleşmiş Ştatlarda keçirilən Beynəlxalq Sundance Kinofestivalında məşhur Əli və Nino romanı əsasında çəkilmiş eyni adlı filmin dünya premyerası olub. Kino tənqidçiləri filmi Hollywood'un Doktor Jivago kimi epik filmləri ilə müqayisə edib. Müşahidəçilər isə filmin Azərbaycan kinematografçılarının beynəlxalq miqyasda tanınması üçün müsbət inkişaf ola biləcəyini bildirib. Mövzunu müzakirə etmək üçün kino rejissor, əməkdar incəsənət xadimi Şamil Nəcəfzadəni studiyamıza dəvət etmişik. Şamil bəy, sizin çəkdiyiniz Qala filmi 2008-ci ildə Oscara təqdim olunmuşdu. Bu proses ümumiyyətlə necə gedir? Filmlər necə seçilir bu yüksək beynəlxalq səviyyələrə çıxmaq üçün? Yəni ki, Oscara gələndə hər ölkədə Milli Oscar Komitəsi var və Azərbaycanda da elə Oscar Komitəsi var idi və 2007-ci ildə çəkilən filmlər arasında O komitə baxdı və səs vermə vasitəsilə, yəni Qala filmi həmin o təqdim olmağa elə bil ki, seçildi. Yəni ondan sonra təbii ki, film hər ölkədən bir film göndərilir Amerika Kino Akademiyasına və ondan sonraki proseslər məncə sizə yaxşı bəllidir. Yəni burada artıq Amerika Kino Akademiyası o filmlərə baxır. Bəs kriteriyalar nədir? Xüsusilə də yerli istehsal olan filmlərin seçilməsi üçün nəyə əsas diqqət yetirilir? Mənə elə gəlir ki, ən vacib həmişə olan kriteri filmin bədii keyfiyyətidir. Ondan başqa təbii ki, hansısa bu milli kinodan söhbət gedirsə, bir növ həmin o milli xarakterlə bağlı, həmin o ölkədə olan hadisələrlə bağlı. Yəni, ümumiyyətlə, elə bir film olmalıdır ki, əcnəbi tamaşaçı da baxanda onun üçün nəsə yeni bir şey olsun, nəsə gözlənilməz bir şey olsun və təbii ki, maraqlı olsun və onun üçün elə bir film olmalıdır ki, eyni zamanda qeyri-Azərbaycanlı auditoriyaya da aydın olsun. O da çox vacib kriteridir. Yəni, mövzu yəqin ki, müəyyən qədər universal olmalıdır. Universal, beynəlbiləl, yəni ki, bunlar hamısı çox vacib amillərdir. Son illər Azərbaycan kino yaradıcılarının müəyyən uğurlarının şahidi olduq. Lakin Azərbaycan kinosunun hələ də beynəlxalq miqyasda, arenada, beynəlxalq arenaya çıxması haqda danışmaq olmur. Sizcə bunun səbəbi nə ilə bağlıdır? Siz mənə ən sevmədiyim sualı verdiniz, amma ki, təbii ki, mən onu cavablandıracağım. Bilirsiniz, əslində SSRİ dönəmində çox mükəmməl bir sistem qurulmuşdu və o sistem tək filmin istehsalı yox, filmin istehsalından sonraki filmin taleyi ilə məşğul olmaq yəni ki, sistemi də var idi. Yəni ki, qos kino var idi. Birincisi, ayrıca bir kino nazirliyi var idi. Qos kino adlanırdı. Həm SSRİ qos kinosu var idi və eyni zamanda bütün o respublikalarda da yerli nazirliklər var idi. Yəni, o nazirlik filmin çəkilişindən sonra onun sonraki deməli, taliyyə ilə məşğul olurdu. O filmi ən azı əvvəlcən SSRİ miqyasında kinoteatrlar şəbəkəsi ilə tamaşaçılara göstərib o xərclənən vəsaiti qaytarmaq və Qos kinonun nəzdində Sovinterfest adlanan bir qurum var idi. Həmin o filmləri beynəlxalq festivallara, beynəlxalq marketlərə çıxarmaqla məşğul olurdu. Yəni, belə bir yaxşı işlək bir sistem qurulmuşdu. SSRİ dağılandan sonra, yəni mən Azərbaycandan ancaq danışa bilərəm, təəssüflər olsun ki, bizdə elə bir işlək bir mexanizm, elə bir sistem qurula bilmədi. Nə mənada? Onun birinci yarısı, yəni ki, filmin istehsalı ilə bağlı
Bizdə müəyyən yəni ki filmlər çəkilir hər il. 3 dənə film, 4 dənə film hər il demək olar ki bədii filmlərdən söhbət gedir, çəkilir. Amma ki onların sonrakı taleyinə məşğul olan qurum və yaxud təşkilat və yaxud bu çox vacib bir məsələ ki o filmi tamaşaçıya çatdırmaq və o filmi beynəlxalq arenaya çıxartmaq. Bu məsələdə biz hələ o sistemi qurmamışıq. Hələ SSR dövründə olan, mövcud olan sistemdə bizdə hələ demək olar ki, hələ qurulmayıb. Ona görə biz o çəkilən filmləri çox çətinliklə çıxarda bilirik beynəlxalq arenaya. Təbii ki, filmin istehsalının əsas məqsədi ondan ibarətdir ki, bu film geniş tamaşaçı auditoriyasına çatdırılsın və gəlir gətirsin. Filmin sonrakı, istehsaldan sonrakı prokatı, nümayişi, göstərilişi necə reallaşır və gəlirli filmlər necə yaranır? Ümumiyyətlə, yerli çəkilən, lokal filmlər gəlirli olurmu, gəlir gətirirmi? Təbii ki, birinci növbədə tamaşaçıların sayından asılıdır. Yəni ki, əgər əhalinin sahib böyükdürsə, ancaq yerli tamaşaçılar və yerli kinoteatrların vasitəsilə o gəliri gözləmək olur. Azərbaycana gələndə mən deyə bilmərəm, Azərbaycan nə dərəcədə onun əhalisi Avropa ilə müqayisədə böyük bir dövlətdir. Amma ki, zənnimcə ən acınacaqlı bəlkə də faktor ondan ibarətdir ki, bugünlər Azərbaycanın ümumiyyətlə kinoteatrların sayı çox azdır. Bir neçə kinoteatr, bəlkə bir 20-yə yaxın kinozal var bizdə, bütün məmləkətdə, bütün ölkədə. Və ona görə o xərclənən vəsaiti qaytarmaq mexanizmi bizdə hələ yoxdur. O qurulmalıdır ki, onda bu günləri tam ki Azərbaycan kinosuna ancaq dövlət vəsaiti ilə yəni sərmayə gətirilir. Amma elə bir işlək mexanizm qurulsa və xərclənən vəsaiti qaytarmaq mexanizmi bəlli olsa, yəni kinoteatrlar şəbəkəsi yaransa, bütün Azərbaycanda. Onda kinoya dövlətdən başqa, yəni ki, şəxsi sərmayı da cəlb eləmək mümkün olacaq. Ona görə bu baxımdan, bu elə bil ki, birinci hissəsi, yəni hər bir milli film əvvəlcə öz ərazisində tamaşaçısına göstərilməlidir. Çünki hər bir sənət əsəri, o cümlədən də kino, mesajdır. Və bu mesaj mütləq tamaşaçıya çatdırılmalıdır. Və ikinci tərəfi də ondan ibarətdir ki, müştərək filmlər çəkiləndə və Azərbaycanla yanaşı hansısa başqa dövlətin prodüseri, işçi çəkiliş qrupunun bir qismi, tanımış aktyorlar cəlb olunursa, onda artıq film tək bir ölkənin miqyasında göstərilmək üçün yox, artıq ən azı bir neçə ölkə miqyasında göstərilmək üçün nəzərdə tutulur. Və bu, təbii ki, həmən o gəlirin gəlir gətirmək üçün böyük bir fürsət yaradır. Hər il paytaxt Vaşinqtonda keçirilən avtomobil sərgisi minlərlə ziyarətçini özünə cəlb edir. Dünyanın müxtəlif ölkələrindən 30-a yaxın avtomobil istehsalçısı ən son modellərini sərgidə nümayiş etdirir. Vaşinqtonda keçirilən avtomobil sərgisi ən yeni texnologiyanı, xüsusilə də ətraf mühitə ən az zərər verən texnologiyanı nümayiş etdirir. Neft qiymətlərinin düşməsi hibrid və ya elektrikli avtomobillərə marağı bir balaca azaldaraq avtomobil sərgisini daha çox avtomatlaşdırmaya yönəldib. Avtomobil mühəndisliyi üzrə professor Zoran Filippi deyir ki, Mercedes S-Class modelindəki texnologiya göstərir ki, dünya özünü idarə edən avtomobil erasının astanasındadır. Avtomobil sürətini digər avtomobillərə nəzərən uyğunlaşdıracaq, təkmilləşdirilmiş radar sistemi var ki, bu, tamamilə sizin sürmək, dayanıb getmək səylərinizi azaldacaq. Beləliklə, qəza halları azalacaq. Çox yaxın zamanda biz bu texnologiyaları bir çox modellərdə görəcəyik. Avtomobil istehsalçıları özünü idarə edən avtomobil üzərində araşdırmalarına davam edirlər. Bununla yanaşı, Filippi deyir ki, son 10 ildə yanacağı səmərəli işlədən avtomobillər daha da təkmilləşdirilib.
Bu, daha çox təkmilləşdirilmiş mühərrik texnologiyası sayəsində əldə olunub. Turbo güc mühərrikin yaxşı vəziyyətdə işləməsi üçün 8, 9 və 10 sürətə sahib modern transmissiyalar. Demək olar ki, bütün modellərdə monitor sürücünün smartfonuna və internetə bağlana bilir. Naviqasiya, səslə əmrləri qəbul etmək, mesaj göndərmək və qəbul etmək xüsusiyyəti də var. Beləliklə, sən əvvəl işlətdiyin bütün applikasiyalardan istifadə edə bilərsən. Avtomobildə ehtiyacın olduğu hər şeydən. Bu, çox sadədir. Toyota kimi böyük şirkətlər deyir ki, onların elektrikli avtomobilləri bazara çıxmaq üçün hazırdır və sadəcə problem kifayət qədər adaptor stansiyalarının olmamasıdır. Hibrid yanacaq elektrik modellərini təklif edən digər şirkətlər deyir ki, evdə doldurma qiymətləri azalmaqla yanaşı, şəhərlərdə adaptor stansiyaları getdikcə çoxalır. Cənubi Koreya avtomobil istehsalçısı Hyundai hətta avtomobil bateriyalarına ömürlük qarantiya təklif edir. Bu yolla şirkət hibrid modelləri daha cazibədar hala gətirməyi planlaşdırır. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi. Keçən həftə ABŞ-ın şərq sahillərində son əsrin ən güclü qar çovğunu qeydə alındı. Təxminən 1 metrə çatan qar qarşıdakı günlərdə necə təmizlənir? Növbəti Amerikanı proqramında Emil Quliyev bizi qarın əridilmə prosesi ilə tanış edir. Vaşinqtona az qala 1 metrə yaxın qarın yağmasına baxmayaraq, şəhərdə artıq həyat normallaşır. Qar dayanıb, amma qar təmizləyən maşınların işi hələ də davam edir. Bugün Amerikana proqramında tonlarla qarın əridilməsi prosesinə nəzər salırıq. ABŞ-da güclü qarın təsirinə məruz qalan şəhərlərdə bələdiyyə idarələri qarı təmizləmək üçün qeyri-adi üsuldan istifadə edir. Qar təmizləyən maşınların fəaliyyət göstərə bilmədiyi yerlərdə qar əridən qurğulardan istifadə edilir. Əritmə maşınının aşağı hissəsində olan su hissidən qurğuya daxil edilən qar həmin an əriyərək suya çevrilir. Amerikada artıq istifadəsi kütləvi hal almış bu maşın 100 ton qarı 5-6 saat ərzində asanlıqla əridə bilir. Qar əridən maşınları əsasən kanalizasiya qurğularının yaxınlıqlarında istifadə edirlər. Ona görə də əriyən qar suya çevrilən kimi kanalizasiya boruları ilə birbaşa axıdılır. Bunun başlıca səbəbi isə əridilən qarın sonradan ətrafa yayılaraq axşam saatlarında temperatur mənfiyə düşən zaman donmaması və yolları sürüşkən etməsinə şərait yaratmamaqdır. Amerikanın şərq sahillərini təsirinə məruz qoyan Jonas qar tufanından sonra ən azı 2 həftə qar əridən maşınlardan istifadə ediləcəyi ehtimal olunur. Vaşinqtondan Amerikana proqramı üçün Emil Quliyev, Amerikanın səsi. Vaşinqtondan Amerika icmalı proqramında görüşümüz bununla sona çatır. Siz hər həftə efirə çıxan proqramlarımızı Amerikanın səsinin Facebook və Twitter səhifələrində, habelə Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı, sizin də xudahafizləşirəm. Sağ olun, gələn görüşədək.